Dövlət Təhlükəsizlik Xidməti tərəfindən Xarici Xüsusi Xidmət Orqanlarının Azərbaycan Respublikası əleyhinə yönələn kəşfiyyat pozuculuq fəaliyyətinin qarşısının alınması istiqamətində kompleks araşdırmalar davam etdirilir. Görülən tədbirlər nəticəsində 3-cü ölkə ərazisində məskunlaşaraq Ermənistan Xüsusi Xidmət Orqanlarının tapşırıqlarının icrasını həyata keçirməklə dövlətə xəyanət etməkdə və Azərbaycanda terror təxribat əməllərinin törədilməsini planlaşdırmaqda şübhəli bilinən 1980-ci il təvəllüdlü Əhmədov Rəşad Əhmədoğlunun saxlanılaraq Azərbaycan Respublikasında cinayət məsuliyyətinə cəlb edilməsi təmin olunmuşdur. Müəyyən edilmişdir ki, Rəşad Əhmədov maddi maraq müqabilində məxfi əməkdaşlığa cəlb olunmaqla adı çəkilən ölkənin xüsusi xidmət orqanlarının Azərbaycan Respublikasının suverenliyi, ərazi toxunulmazlığı, dövlət təhlükəsizliyi və müdafiə qabiliyyəti zərərinə verdiyi tapşırıqları yerinə yetirmişdir. Ermənistan Yerevan Universitetinin kafedrasının müdiri Karnik Asasyan tanış etdi. Mənə əməkdaşlıq təklif etdi. Yani onlara verdiği malumata asasen bana bu pul mültefatı verecekti. Ben sonra kabul ettim. Bana 5 yıldır önce 5 yıl önüne gitmeye teklif etti. Hansı məqsədi? Oradaki vəziyyəti, hərbi avukları, hərbi yerleri demek. Sonra bu bana tapşırıq verdi ki, videolar çekip onlara gönderip o öz internet sayfası, YouTube sayfasında koymak. Bir video iki nəfər çekti, kalanlarımı tek çekmişim. Rəşad Əhmədov ona verilən tapşırıqlar əsasında cəlb etdiyi 1991-ci il təvəllüdlü Əmirov Rövşən Musaoğlu və digər şəxslərlə birgə ölkəmizdə etnik və dini zəmində düşmənçilik salınmasına və Azərbaycan Respublikasının ərazi bütövlüyünün parçalanmasına açıq çağırışları özündə ehtiva edən video materiallar hazırlamışdır. Həmin video materiallar Ermənistan xüsusi xidmət orqanları tərəfindən yaradılmış və onların nəzarəti altında Azərbaycan dilində fəaliyyət göstərən YouTube kanalları və digər sosial şəbəkələrdə paylaşılmışdır. Azərbaycan dövləti yenə də ermənilərə qarşı müharibəyə hazırlaşır. Müharibə etmək istəyir. Qarabağda sizə səs deyirəm, öz evlarlarınızı qoruyun, öz evlarlarınızı güllə qazana, qırğına verməyin. Sabah axırı pis olacaq, sizin bağlarınız öləcək. Mənim qardaşlarım layıq olun, öz uşaqlarınızı mümkünsə Azərbaycandan çıxardın. Onları əskərliyə göndərməyin ki, sabah onları öldürməsinlər orada. Dilində onlara salıblar, günahsız insanların dininə görə, bəli onun dindardır. Bu Azərbaycan hansı da dağılacaq, bu dağılacaq, bu başqa yolu yoxdur. Mən Rəşad Əhmədovla 2018-ci ildə tanış olmuşam. Rəşad Əhmədov Azərbaycana qarşı fəaliyyət göstərirdi. Rəşad mənə bildirir ki, Ermənistanda yaradılmış YouTube kanalları var, ona Qarnik Asatiran rəhbərliyi edir. Həmçin bildirir ki, onun Ermənistanda çox yaxın adamları vardır. Mənə dedi ki, onlarla danışıb, təklif etdi ki, birlikdə video çəkib həmən kanallara yayaq. Rəşad mənə özünü tək çəkdi, videosunu göstərdi. Dedi ki, üzümüzü göstərməyəcəklər. Mən də razılaşdım. Rəşad ilə birlikdə video çəkib Qarnikə göndərdi. Qarnik bizim bu işimizi bəyəndi və öz YouTube kanallarında paylaşdı. Rəşad Əhmədov Ermənistan xüsusi xidmət orqanlarının himayəsi altında Yerevan Dövlət Universitetində kafedra rəhbəri Qarnik Asatryan və qeyrilərinin xüsusi olaraq məqsədyönlü şəkildə tərtib etdikləri Azərbaycan Respublikası ərazilərinin parçalanmış şəkildə təsvir olunduğu 200 ədəd saxta xəritəni etnik separatizm məqsədi ilə Azərbaycan Respublikası vətəndaşları arasında yayılmasını təşkil etmişdir. Sonra da mən də Qarnik Asatryan bir gün mənə xəritə göndərməyi Neçə xəritə göndərmişlər sizə? Təxminən 200 olardı. Здравствуйте, профессор Кафей. Я на Москва. Я сейчас на Москва. Хорошо, хорошо, Рашид. Хорошо, что пришли. Молодец, Рашид Джан. Добро пожаловать, добро пожаловать. Мы свяжусь с тобой на днях и посмотрим, как мы можем тебе передать некоторые какие-то деньги. Спасибо вам, благодарю. Здравствуй, профессор, деньги пришли, да, пришли. Хорошо, Рашатжан. Давай действуй. Bundan başqa, Rəşad Əhmədov Azərbaycan Respublikası vətəndaşlarının güya etnik və dini zəmində ixtişaşlar törətmək niyyətini nümayiş etdirmək məqsədi ilə Azərbaycan Respublikasının ərazisində partlayış, yanğın və digər ictimai təhlükəli nəticələrin baş verməsi ilə müşahidə olunan hərəkətlərin planlaşdırılması, terror aktları törətməyə razılıq verəcək şəxslərin müəyyən edilməsi, onların birgə cinayətkar fəaliyyətə cəlb olunması və terror təxribat əməllərinin hazırlanması istiqamətində ona verilmiş digər tapşırıqları da icra etmişdir. İşləyə bilər, istədiyim vaxta başlayabilir. Bir gün başlasa məni göndərin.
Dedi göndəririk. Baş elə şey olsa göndəririk. Gözləyirəm, Allahın dostum gözləyirəm. Azərbaycana qarşı vuruşmaq üçün orama ölürəm. Nifrət edirəm o ölkəyə. Onun bayrağına, onun torpağına, onun şəhidinə, hər bir şeyinə mən nifrət edirəm. O qədər məndə nifrət var Azərbaycana qarşı. Əhmədov Rəşad Əhmədoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 274, Dövlətə Xəyanət 28, 214.1, Terrorçuluğa Hazırlıq və 281.3-cü Xarici Təşkilatların və onların nümayəndələrinin tapşırığı ilə dövlət əleyhinə yönələn açıq çağırışlar. Əmirov Rövşən Musaoğlu 274, Dövlətə Xəyanət və 281.3-cü maddələri ilə cinayət məsuliyyətinə cəlb edilərək barələrində həbs qəti imkan tədbiri seçilmişdir. Cinayət işi üzrə araşdırmalar davam etdirilir.